yüzlü intellektual müsabiqələrindən biri olan yüksəlişdən danışacağıq. Hər bir mərhələ özünün çətinliyi var, çünki hər bir mərhələnin sonunda kəsilmə şansın var. Yaxşı performansları ola bilərmi, bilməzmi, bu artıq şərtlərdən, şəraitdən asılı olan bir şeydir. Hər networkingimiz güclüdürsə, İstənilən qapıdan daha rahatlıqla keçə bilirsiniz. Necə hazırlaşmalıdır gənclər bu müsabiqəyə qatılmaq istəyənlər və niyə qatılmalıdır? Hazırlaşıb da qalib olmağın mümkün olduğu bir format deyil. Hər vaxtınız xeyir əziz tamaşaçılar, Mayk efirdədir. Bugün Azərbaycanın ən prestijli intellektual müsabiqələrindən biri olan yüksəlişdən danışacağıq. Bu müsabiqənin müxtəlif illərdə qalibi olan şəxslər qonaqlarımız olacaq. Yüksəliş müsabiqəsinin qalibləri qonaqlarımızdır. Xoş gəlmişsiniz. Salam. Xoş gəldik. Salam. İstərdim müsabiqədən danışmazdan əvvəl tamaşaçılar sizi daha yaxından tanısın. Buyurun, özünüzü təqdim edin. Salam, xoş gördük bir daha. Mən Ramtıq Alızadə, birinci yüksəliş müsabiqəsinin qalibiyəm. Hal-hazırda ölkədə fəaliyyət göstərən böyük təhsil şirkətlərindən birində məktəbə qədər və təhsil inkişaf layihələri üzrə rəhbər vəzifəsində çalışıram. Eyni zamanda paraleldə də regionlarda gənclər üçün müxtəlif layihələrin icrasını həyata keçirirəm. Təşkilatlar tərəfindən, eyni zamanda fərdi təşəbbüslər formasında. Əla, buyurun siz. Xoş gördük. Mənim adım Camaldır. Hazırda Dövlət Məşğulluq Agentliyinin İşə Qəbul Şöbəsinin rəhbəri olaraq çalışıram. İkinci yüksəliş müsabiqəsinin qalibiyəm. Hər vaxtınız xeyir olsun. Mən Rəsul Həşimov. Hazırda layihələr üzrə menecer kimi çalışıram və üçüncü yüksəliş müsabiqəsinin ən gənc qaliblərindən biriyəm. Aha, neçə yaşınız var? 27. Əla. Ümumiyyətlə, bu müsabiqə bir neçə ildir ki, artıq keçirilir. Siz də fərqli illərdə qalib olmuş şəxslərsiniz. Müsabiqənin əsas məqsədi nədir? Bundan danışaq, bir xatırlatma olsun tamaşaçılarımıza da. Yüksəliş müsabiqəsinin belə deyim, əsas məqsədi birincisi ondan ibarətdir ki, idarə etmə sahəsində, liderlik sahəsində potensial şəxsləri müəyyənləşdirmək və onları bir növ cəmiyyətə tanıtmaq, həmçinin o insanları üzə çıxartmaq və onlara təkan verməkdir. Hesab edirəm ki, bu proqramın xüsusilə məqsədi məhz gənclərə daha çox faydalıdır. Çünki biz gənc nəsil, belə deyək də, potensiallı nəsilliyik, dinamik nəsilliyik, amma bəzi hallarda bizim öz potensialımızı təcrübəyə çevirmək, reallaşdırmaqla bağlı müəyyən bir çətinliklərimiz ola bilər müxtəlif yerlərdə. Onca düşünürəm ki, gənclər üçün xüsusilə yüksəliş tipli proqramların dövlət tərəfindən dəstəklənməsi, birbaşa gənclərin gələcəkdə məhz idarə etmə pozisiyalarında yüksək menecment vəzifələrində təmsil olunması üçün yaxşı bir fürsətdir. Aha, müsabiqə neçə mərhələdən ibarətdir? Yəni, bunları biraz açaq mərhələlər hansılardır, nələr oldu, suallar və s. Əslində, yüksəliş müsabiqəsi davamlı olaraq bir təkmilləşdirmələr edir. Bu iki müsabiqədən geri bir danışmış olsaq, ilkin mərhələ qeydiyyat mərhələsidir ki, burada müxtəlif şəxslər, tələblərə uyğun şəxslər özlərinin müraciətlərini edirlər. Onlar ilkin olaraq ümumi biliklər üzrə imtihanı verirlər, daha sonra qabiliyyət imtihanı, ondan sonra idarə etmə bacarıqları imtihanı, yarım final və final olmaqla bu mərhələlərdən ibarətdir bu iki müsabiqəsi. Bu müsabiqəni ümumiyyətlə mərhələlərin ən çətini hansı idi sizə görə? Sonuncu mərhələ yoxsa? Düşünürəm ki, ən çətin mərhələlər yarım final və final mərhələləridir. Mənim xatirimdədir, yarım final mərhələsi 2 gün keçirilir, yarışlar 2 gün. Ümumiyyətli 3 gün olur, ancaq 1 gün belə ümumi görüş və hər hansı bir məsələlər danışılır. Qalan 2 gündə isə sırf komandalarla yarışlarda iştirak edirik müxtəlif keyslər üzərindən. Həm yarım finalda, həm finalın hər ikisində günün sonunda çox gərgin və çox fərqli hiss edir adam özünü. Sanki uzun saatlar yol gedirsən və yeni təyyarə ilə yol gedirsən və yeni düşürsən, özür istəyirsən özünü. Bu çox həyəcanlı və gərgin anlar keçirir. Ola bilir ki, yarışın özündə sən bunu hiss etmirsən, çünki tam olaraq fokusun yarışdadır. Ancaq axşam artıq yarışdan çıxdıqdan sonra bu prosesi hiss edirsən. Ancaq ən çətin mərhələ düşünürəm ki, final mərhələsidir. Nəyə görə? Çünki orada bütün proseslərdən keçən bacarıqlarını ən yaxşı şəkildə göstərmiş şəxslər qalır. Aha. Və bu mərhələdə, həmin o final mərhələsində qalan 100 nəfərdə ən yaxşılardır. Və ən yaxşıların içərisində isə seçilmək və onlarla yarışma təbii ki, çətin bir prosesdir. Vaxt məhdudiyyəti var idi o final mərhələsində? Təbii ki, bütün keyslərinin vaxt məhdudiyyəti var. Verilən keyslərin hərəsi müxtəlif vaxtlara bölünür. Məsələn, tanışlıq vaxtı, daha sonra layihənin verilən keysdən tanışdıq, verilən keysin analizi, daha sonra onun müzakirəsi və eyni zamanda sonda isə təqdimat üçün müəyyən vaxt verilir. Hər belə deyək, keysə
təqribi 1 saat yarım falan belə vaxt ayrılır. Bu sualı mən də cavablamaq istəyirdim. Biz də cavablamaq istəyirdim. Bəli, buyurun, əlbəttə. Buyurun. Bizim də çətinliklərimiz olur. Bizim də Deməli, mən biraz Rəsul bəydən fərqli düşünürəm bu çətinlik məsələsini. Hətta düşünürəm ki, hamıya görə fərqli-fərqli ola bilər bu çətinlik dərəcəsi. Məsələn, mənim öz təcrübəmdə belə idi ki, mən yarım final və final mərhələsini əksinə özüm üçün daha asan hesab edirdim ki, ora qədər gedib çıxa bilsəm, ondan sonrası rahat olacaq. Aha. Daha çox mənim üçün bir qədər çətin olan tərəfi biraz riyazi biliklər tələb edən imtahan mərhələsi var idi. Rəqəmsal blok idi, səhv xatırlamıramsa. Mən daha çox humanitar sahədə təhsil almışam, işlədiyim müddətdə də daha çox humanitar hissələrlə bağlı məşğul olmuşam deyə riyazi biraz belə unutmuşdum. Həmin mərhələdə müəyyən qədər çətinlik çəkmişdim. Ona görə düşünürəm ki, belə deyə insanların yüksəliş müsabiqəsi bir növ 9 əsas kompetensiyanı bizdən yoxlayır. O kompetensiyaların hər birində müxtəlif mərhələlərdə, müxtəlif formalarda belə test edir və işin də əsas məğzi ondan ibarətdir ki, bu kompetensiyaları inkişaf elətdirmək mümkündür, amma çox qısa müddət ərzində inkişaf elətmək mümkün deyil. Yəni, ona yüksəliş müsabiqəsinə hazırlaşmaq və yaxud da ki, məşq eləmək bəlkə belə 1-2% mümkün olar, amma ümumilikdə hazırlaşmaq anlayışı, yəni illər alan bir prosesdir. Çünki daha çox müsabiqə bizim kök salmış bacarıqlarımızı yoxlayır. Misal üçün, bizim ünsiyyət bacarığımızı yoxlayır, bizim komanda işi bacarığımızı yoxlayır, sosial məsuliyyət hissimizin nə qədər yaxşı olduğunu, nəticə ümumlu olub-olmadığımızı yoxlayır və düşünürəm ki, bu kompetensiyaların bir çoxu bəlkə də bizim 5-6 yaşımıza qədər formalaşır, daha sonra isə müəyyən səviyyədə inkişaf edir. Onun üçün düşünürəm ki, bu daha çox həmin o çətinlik dərəcələri bizim o indiyə qədər keçdiyimiz həyat yolunda hansı kompetensiyalara daha çox diqqət və enerji ayırdığımızı belə deyə də ortaya çıxartmış olur. Harda ki, daha az vaxt ayırmışıq, orada daha müəyyən qədər çətinlik çəkə bilərik. Bu da sözsüz ki, insandan insana qədər dəyişə bilər. Məncə, hər bir mərhələ özünün çətinliyi var, çünki hər bir mərhələnin sonunda kəsilmə şansın var. Kəsilmə şansın qədər, bir o qədər də kəsilə bilərsən. Amma məndən sorsanız, yəni mənə görə hansı mərhələ daha çətinidir? Mən bir dostumla birlikdə gedirdik bu müsabiqənin demək olar ki, bütün mərhələlərinə və ona bir söz demişdim ki, əgər bu imtahanları mərhələsində kəsilməsək, yarım finalda və ya finalda hər hansı bir yer tutacağıq. Mənə görə yarım final daha çətindir. Çünki əgər müsabiqədə ilk dəfə iştirak edirsənsə və sən yarım final mərhələsinə gəldikdə, buradakı format daha öncə heç bir yerdə görmədiyim bir formatdır. Yəni, çətinlik əsas nə idi orada? Çətinlik tanış olmadığımız bir formatdır. Daha öncələr biz tələbə qəbulu zamanı imtihan veririk, universitetləri qəbul zamanı imtihan veririk. Ona bənzər formatda ilkin imtihanlar keçir. Amma yarım final mərhələsində ilk dəfə gördüyümüz bir format ki, hansı ki biz komanda şəklində yarışırıq, amma fərdi qiymətləndiririk. Yəni, sən nə qədər fərdi qalib olmaq istəsən də, komanda ilə birlikdə oynayamalısan. Yəni, komandanı geridə saxlamamalısan, amma özün daha qabaqda olmalısan. Bu format biraz fərqli olduğu üçün və ilk dəfə belə bir təcrübənin içərisində düşəndə, əslində, bizdə nə gözlənilir və mən nə etməliyəm, bunu başa düşmürdüm biraz. Və ona görə daha bir çətin gəlirdi. Mən hətta öz nəticəmi deyim, mən yarım finaldan finala keçdiyimdə 73-93-cü sıralamada keçmişdim. Onda finalda keçdiyimi biləndən sonra bir dəyərləndirmə edirdim ki, mən yarım finalda nələri səhv edirdim ki, daha yuxarılardadır mənim bal sıralamam. Onda bəzi artıq səhvləri təhlil eləmə şansımız olmuşdu, çünki artıq bir təcrübəni gördük. Ona görə düşünürəm ki, yarım final digərlərinin nisbətdə daha çətindir. Təbii ki, bu şəxsə görə dəyişir də dediyiniz kimi. Bir digər çətinlik nədən ibarətdir? Ümumiyyətlə, müsabiqə formatının mahiyyəti ondan ibarətdir ki, burada sualların asan və yaxud da çətin olması prosesə təsir eləmir də. Burada daha çox prosesə təsir edən həmin müsabiqə qoşulan iştirakçıların bili və bacarıq səviyyələrdir. Yəni, suallar asan da olsaydı, yenə yekun nəticədə yüksəlişdə 20 nəfər qalib olacaqdı. Lap daha çox çətin olsaydı, yenə həmin 20 nəfər qalib olacaqdı böyük ehtimalla. Çünki ən yaxşı 20 nəfər nəticədə seçilir də. Ona görə yüksəlişi bir qədər də o yarım final və final, eləcə də digər mərhələləri çətinləşdirən əsas məsələ həmin müsabiqə qoşulan iştirakçıların müxtəlif dövlət, özəl qurumlarda, qeyri-hökumət təşkilatlarında və s. çox yüksək vəzifə tutan şəxslərin olmasıdır ki, həmin insanların bir çoxu ilə biz belə də ilk dəfə tanış oluruq və həmin insanlara qalib gəlib, sonda nəticədə yüksəliş deyək ki, 20 nəfər qalibdən biri olmaq iddiasını irəli sürür. Mənə görə elə ən çətin məsələ ilə həmin hissədə başlayır. Çünki o insanların çox böyük təcrübələri var, bir çoxu müxtəlif xarici universitetdə təhsil alıblar, ölkədə böyük layihələrin icrasında iştirak ediblər, amma yüksəliş müsabiqəsi təkcə o kompetensiyaları yoxlamır da. Müəyyən olmuş 9 kompetensiyanı yoxlayır. Ona görə daha çox ora fokus olmaq belə də məsələni bir qədər belə də çətinləşdirə bilər. Yəni siz dediniz ki, çox təcrübəli, çox savadlı və bacarıqlı insanlar bu müsabiqədə iştirak edirlər. Mən düşünürəm ki, bu müsabiqə həm də sizə əlaqələr, yeni əlaqələr də yaratmağa imkan verib. Yəni, ümumiyyətlə, müsabiqə sizə nələr qazandırdı? Müsabiqə ümumiyyətlə bizə bir çox
belə sizin dedik, qeyd elədiyiniz bir çox məsələni də belə deyək, uğur qazandırdı. Mən ümumiyyətlə iştirak elədiyim bütün layihələrdə və gördüyüm işlərdə düşünürəm ki, qazandığım uğurlar ətrafımda topladığım insanlardır. Çünki, məsələn, haradasa işləyirik və yaxud da nə iləyənsə məşğul oluruq, oradan təbii ki, müəyyən bir məbləğ qazanırıq və yaxud da müəyyən işlər, təcrübələr öyrənirik. Ancaq həmin əlaqələrimiz bizə daha çox şey qazandırır gələcəkdə. Sizin dediyiniz kimi də networking yüksəlişdə çox güclü idi. Məsələn, mən ilk iki dəfə iştirak etdim. İkinci müsabiqədə yarım finala qədər gəlmişdim. Həmin vaxt, mən belə deyək, yarım final mərhəsində ilk dəfə idi ki, bu qədər insanların bu qədər yuxarı vəzifədə və yüksək vəzifədə çalışan şəxslərlə, müxtəlif təcrübələri olan şəxslərlə birgə hər hansısa bir məsələ. Təbii ki, görüşmüşdük, nələrsə müzakirə etmişdik, ancaq yarışırdım. Bu ilk fürsət idi təbii ki. Orada başa düşdüm ki, yox, deməli vəziyyət elə deyilmiş. Ola bilər ki, kimsə çox daha fərqli yerdə işləsin və yaxud da xaricdə təhsil alsın və yaxud da hər hansısa bir formada daha yaxşı işlər ortaya qoysun. Ancaq bizim də onlarla yarışma şansımız və qabiliyyətimiz var, və bacarığımız var. Biz özümüzü əgər yaxşı göstəririksə, deməli, onların, belə deyək də, bax, Ramik bəyinə dediyi kimi, qalib gələ bilirik həmin şəxsləri, uda bilərik həmin şəxsləri. Və eyni zamanda buradakı məsələ birinci özgüvən qazandırdı. İkinci məsələ oradakı insanlarla adekvat yanaşdığımız halda proseslərə və o təbii ki, yarışmada da adekvat davranmaq lazımdır. Bu halda yaxşı dostluqlar qurulur. Həm ötən ildən, həm bu ildən kifayət qədər qalib olmayan, lakin hələ qədər əlaqələrimizin kifayət qədər yaxşı olduğu komanda yoldaşlarımız olub və dostlarımız var. Onların hər biri də demək olar ki, qalib olmasalar belə yaxşı və yüksək vəzifələrdə çalışırlar. Hal-hazırda bir neçəsində təyinat alıb. Biz iş ərəfəsində artıq hər hansı bir dövlət və yaxud özəl qurumla görüşə gedəndə görürük ki, bizim yarışdığımız şəxs buradadır və bizim işimiz səmimi desəm daha rahat, görüşümüz daha səmimi və daha rahat keçir. Çünki networking bütün dünyada belədir. Əgər networkinginiz güclüdürsə, istənilən qapıdan daha rahatlıqla keçə bilirsiniz. Bu, qazanılan uğurlardan biridir. Düşünürəm ki, növbəti uğur da mentorlarla bağlıdır ki, burada bizim imkanımız olur yüksək vəzifəli şəxslərlə birbaşa olaraq onların həyatını görmək, iş həyatını görmək və onların təcrübələrindən faydalanmaq. Buradakı şəxslərin hər birinin belə deyək, kifayət qədər yüksək postlarda çalışan nazirlər, daha sonra böyük qurumların rəhbərləri mentorları olub və bu şəxslərin həyatını görmək, iş həyatlarını görmək, onlarla birgə nələrsə müzakirə eləmək və hər hansı bir prosesdə birgə iştirak eləmək bizim bəlkə də heç vaxt bu yaşda əldə edə bilməyəcəyimiz bir uğurdu deyə düşünürəm. Aha, siz nə düşünürsünüz bu haqda? Əslində, mənə görə həyatda ən bahalı əldə edə biləcəyimiz əlbəttə ki, iş dünyasında təcrübədir. Və yüksəliş müsabiqəsinin yaratdığı bu şəbəkələşmə bizə müxtəlif qurumlarda çalışan şəxslərlə təcrübə mübadiləsi edə bilməyimiz üçün bir platforma formalaşdırdı. Hansı ki, müsabiqə mən 2022-ci ildə qatılmışam, bu qalib olmuşam. Üzərindən ki, keçsə belə oradan qurduğumuz əlaqələr, daha sonra üçüncü yüksəliş müsabiqəsi, birinci yüksəliş müsabiqəsindən qurduğumuz əlaqələr müxtəlif qurumlarda çalışan insanlarla birlikdə bir təcrübə mübadiləsi həyata keçirməyimiz üçün böyük bir fürsət yaradır. Hansı ki, biz həmin qurumlarda olan yeni tədbiqləri, yeni tendensiyaları öyrənir, bir növ bizdə olan yeni tendensiyalarla qarşılaşdırıb, müqayisə edib, daha yaxşısını etmək üçün bir fürsət yaradır. Düşünürəm ki, bu şəbəkələşmənin ən böyük faydası birlikdə təcrübə mübadiləsi edə bilməyimiz üçün böyük fayda sağlayır. Ramtik bəy, əlavələriniz var bundan? Əslində, yoldaşlar əhatə elədilər demək istədilərmi? Kiçik bir əlavəm olacaqdı. Bizim belə deyə də həyatda insan kimi mövcud olanda, yaşayanda və yaxud da haradasa bir yerdə işləyəndə bizim adımızın üzərində həmişə bir etiketlər olur da. Misal üçün, Ramtik, hansı Ramtik? Misal üçün, deyirlər ki, yüksəliş xalidir Ramtik, hansı Ramtik? Məsələn, İsmaili rayonundan olan Ramtik və s. Yəni, müəyyən bir işlədiyicə biz hansısa bir etiketlər qazanırıq, hansısa layihələrə görə və yaxud fərqləndirilmiş bir şeylərə görə. Düşünürəm ki, yüksəliş prosesdə biz təcrübəni qazanırıq, mentorluqda şəbəkələşməmiz olur və s. Amma proses yekunlaşandan sonraki nəticədə bizim qazandığımız həmin o etiket olur ki, insanlar artıq bizi həm də onunla bir növ tanımlaya bilirlər. Düşünürəm ki, bu yaxşı bir etiket növüdür bizim üçün, yüksək səviyyəli etiket növüdür hətta deyərdim. Və eyni zamanda mən yüksəlişə biraz daha çox adi bir yarışmadan daha çox bir növ bir sertifikasiya proqramı kimi baxıram. Yüksəliş, çünki uzun müddət bizim dönəmimizdə pandemiya dövrü deyə müəyyən mərhələlər biraz gecikmələr oldu. Biz 2 il ərzində qalib ola bilmişdik. İndi bir neçə ərzində çəkir proses. Biz 2 il gedirdi, gəlirdi, imtahanlar olurdu və s. Sonda biz belə də qalib olmuşduq. Düşünürəm ki, o sertifikasiya bir növ öz-özlüyündə
artıq təsdiqləyir ki, bu insanlar idarəetmə sahəsində çox yaxşı potensialları var. Yaxşı performansları ola bilərmi, bilməzmi, bu artıq şərtlərdən, şəraitdən asılı olan bir şeydir. Amma potensialların olduğunu yüksəliş artıq təsdiqləyir və düşünürəm ki, bu etiketi belə sevə-sevə qəbul eləmək olar, yaxşı yüksəlişin bizə qatdığı bir belə deyək, tövbə kimi. Əslində, bayaq siz qeyd elədiniz ki, bu müsabiqəyə hazırlaşmaq istəsən də hazırlaşa bilmirsən. Çünki təcrübə burada əsas faktordur. Amma yəni, bir müsabiqəyə qatılıramsa, nələrsə mən təkrar eləməliyəm, nələrsə bir hazırlaşmaq sürəci olur da. Bir, necə hazırlaşmalıdır gənclər bu müsabiqəyə qatılmaq istəyənlər və niyə qatılmalıdır? Yüksəliş müsabiqəsi ilkin mərhələləri hansı ki müəyyən imtahanlardır. Müəyyən şəxslər həmin imtahanlara müxtəlif resurslardan istifadə edərək hazırlaşa bilərlər. Hansı ki texniki biliyə əsaslanan imtahanlardır. Lakin idarəetmə bacarıqları imtahanı mərhələsindən etibarən artıq burada hər hansısa bir nəzəri biliyə dayanan suallar olmur. Daha çox sizin yanaşmanızı. Bu məsələyə peşəkar yanaşmanı sizdən soruşur. Bu baxımdan da bura hazırlaşmaq daha çətindir. Çünki bu illərin sizə qatdığı yanaşmalardır, təcrübələrdir ki, siz bu suallara cavab verirsiniz və yarım final finalda da hər hansı bir məsələlərin, problem məsələlərin həllində fokuslanırsınız. Daha çox yüksəlişin yarım final və final mərhələsi bacarıqların qiymətləndirilməsidir. Biz bunu səriştə olaraq adlandırırıq. Hansı ki, burada bizim biliyimiz, təcrübəmiz və bacarıqlarımız əhatə edir. Bu mərhələdə, əgər bu bacarıq sizdə varsa, bu yanaşmanı siz illər ərzində qazanmışsınızsa, siz bu bacarığınızı bu müsabiqədə göstərə bilirsiniz. Mən hər hansısa 3 aylıq, 5 aylıq bir hazırlıq proqramını götürüb, gedib yarım finalda, finalda yer tutacağım və kimlərsə də deyir ki, hə, biz yüksəliş müsabiqəsində hazırlaya bilərik sizi. Düşünürəm ki, bu tamamilə yanlışdır. Çünki bu hazırlaşıb da uda biləcəyimiz iki mərhələləri demirəm, yarım final, xüsusilə yarım final və final mərhələsi, hazırlaşıb da qalib olmağın mümkün olduğu bir format deyil. O baxımdan... Yəni, əsas deyirsiniz ki, bacarıqlarınızı inkişaf etdirir. Burada belə bir məsələ də var. Mən Cəmal bəyə razıyam bütün məsələdə ki, ilkin mərhələlərdə hansı ki, məntiqdir, dünya görüşüdür, bunların müəyyən mənada internetdən baxmaq olar və yaxud da hazırlaşmaq mümkündür. Ancaq digər mərhələlərdə, yarım final və final mərhələlərdə yanaşma vacibdir. Bu yanaşmanı da, bunu da öyrənmək olur. Yəni, bunu necə öyrənmək olur? Məsələn, SHRM və yaxud da PMP hazırlaşırsanızsa, onlarda artıq komanda ilə işdə hansı davranışları sərgiləməlisənsə, bunları bilə bilirsən. Və əgər bu davranışlarında sürətli bir form, təbii ki, bu kursların, heç bir, bu dərslərin heç birini 3 aylıq müddətdə və yaxud da qısa bir müddətdə almaq mümkün deyil. Daha biraz uzun müddət lazımdır. Və əgər onları belə deyək, alıb daha sonra tətbiq edə bilirsənsə, praktis edə bilirsənsə, bunda uğurlu ola bilərsən. Ancaq həm belə deyək, öyrənib, nəzəri cəhətdən öyrənib, həm praktika eləmək üçün bu mümkün deyil təbii ki. Ona görə bu biraz real görsənir. Ancaq daha əvvəldən bu təcrübələrin olubsa və bu biliyin olubsa, MBA oxumusansa və yaxud da necəsə, bunların faydası var. Ancaq yenə də yekunda orada sənin nə qədər bu səndə vərdiş kimi formalaşıb, o vacibdir. Çünki bayaq az öncə dediyimiz kimi stresli və gərgin oyun keçir. Bu gərginlikdə avtomatik olaraq birazdan sonra sən bildikləri unudub, özündə olan bacarıqları. Yəni, özündə olan bütün bacarıqları ora qoyursan və sən necəsənsə, daxildə vərdişlərin necədirsə, o artıq uca çıxır. Bir müddətdən sonra sən bunu gizlədə bilmirsən. Məsələ burasındadır. Rəsul bəy əlavə olaraq bir şey bildirmək istəyirəm. Adətən biz hər hansı bir kitabları idarə etmə elmi yanaşmadan müxtəlif resurslardan oxuyaraq, özümüzdə o yanaşmanı formalaşdıra bilərik. Orada əsas məsələ nədir? Biz oxuduqlarımızın daha doğru olan yanaşmanı qəbul etmə məsələmiz var. Əgər biz o, məsələn, SHRM-dən olsun, Project Management-dən olsun, hər bir kitablar oxuyursa, oradakı yanaşmanı qəbul etmiriksə, bu sonra bizim davranışlarımızda özünü göstərmir. Yüksəlişin müsabiqəsinin formatı elədir ki, yarım final və final mərhələsində, biz oxuduqlarımıza yox, daha çox doğru qəbul etdiklərimizlə yanaşırıq. Çünki oradakı stres mühiti olsun, oradakı zaman limiti olsun, bizi özümüzü olmağa təşviq edir. Əgər özümüz olmuruqsa, bir növ səmimi olmuruqsa, artıq bizim uğurda olma şansımız daha da azalır. Bu nə görə deyirəm? Əgər bizdə komanda işi bacarığı güclüdürsə, biz digər bacarıqların gücü göstərməyə çalışsaq, komanda işi bacarığımız güclü olmasına baxmayaraq, biz onu göstərməyə fürsətimiz olmayacaq. Ona görə biraz daha çox səmimi olmağa da
xüsusi önəm vermək lazımdır. Yəni mən belə başa düşdüm ki, müsabiqəni əsas fərqləndirən mərhələlər sırf yarım final və finaldır. Bəli. Çünki ilkin mərhələləri hazırlaşmaq mümkündür. Müəyyən qədər mümkündür, bəli. Yəqin ki, indi hazırlaşanlar bizim bu sözümüzdən sonra məyus olacaq ya da bizdən xoşları gəlməyəcəkdir, amma reallıq bu cürdür. Əlavə eləmək istəyirdim, orada işi bir qədər də çətinləşdirən məqam nədir? Misal üçün, bizə ali məktəblərə qəbul imtihanında riyaziyyat bloku olur və riyaziyyatdan hansısa sual düşür. Suala baxanda bilirsən ki, burada səndən hansısa bir riyazi hesablamanı soruşur, sən də cavabı verirsən və düz çıxıb çıxmadığını artıq yoxlaya bilirsən. Yarın final və final mərhəsində problem ondadır ki, problem deyim, çətinlik ondadır ki, sən bilmirsən ki, sən hal-hazırda dediyin məsələni hansı kompetensiya üzərindən yoxlayırlar. Misal üçün, maliyyə ilə bağlı bir sual düşür, amma orada sənin maliyyə bacarıqlarını yoxlamırlar. Sən sadəcə həmin o maliyyə məlumatlarını, deyək ki, qarşı tərəfə hansı formada ünsiyyət eləyəcəyini, kommunikasiya eləyəcəyini yoxlayırlar. Sənin kommunikasiya bacarığını yoxlayırlar, amma orada maliyyə rəqəmləri var. İnsan artıq çaşır, daha çox fokus olur maliyyə üzərinə, amma deyək ki, komanda yoldaşını orada incidir, bir yaxşı olmayan bir söz deyir, davranış sərgiləyir və avtomatik olaraq əsas məqsəd edir. Yəni başqadır da, sual başqa olsa da əsas məqsəd. Tamamilə və 9 kompetensiya olduğuna görə, yəni onu Rəsul bəy yaxşı dedi ki, yəni çox qısa müddətdə onların hamısını mənimsəyib praktikaya çevirmək mümkün deyil də. Yəni daha əvvəl mənimsəmiş olmalısan və orada da onu biraz bir növ teatral formada təqdim edə bilmirsən. Məsəl üçün başa düşəsən ki, burada yəqin məndən sosial nəsihət soruşurlar. Gəl məndə bir obraza girim, yaxşı qalib olum nəticədə. Belə bir şey bəlkə də bir kompetensiyada mümkün olar, amma 9-un hamısını yaxşı formada təqdim eləmək düşünürəm ki, çətindir və mümkünsüzdür. Mənim üçün elə olub, ən azından mən bacarmadım o formada eləməyi. Amma yəni təbii olmaq daha yaxşıdır, çünki nəyi varsa onu göstərə bilirsən nəticədə və uyğunsansa sözsüz ki, onda qalib ola bilirsən. Bizim masalarda çox vaxt insanlar düşünürdülər ki, bir səriştənin adını çox çəksək, bu səriştə bizdə var deməkdir. Xüsusilə Ramtik və sosial məsuliyyəti dedi və komandan bəzi üzvlər olurdu ki, bizdə eyni masada yarışanlar. Yoldaşlar, yəni sosial məsuliyyətimizi unutmayın. Sosial məsuliyyət bazı səriştəsinin insanda olması ilə bunu səsləndirmə arasında fərq var. Əgər bu səriştə bizdə varsa, bizim atacağımız addımda bu özünü göstərir. Səsləndirəndə yox. Səsləndirəndə xeyr. Mən bir nümunə vermək istəyirdim. Eləcə o ümumi danışdıq belə dinləyənlər üçün bəlkə maraqlı olar, hazırda prosesdə olanlara da. Deməli, bizdə belə bir case var idi. Sosial həssas qrupdan olan uşaqlar var idi, hansısa bir mərkəzdə idilər, case bundan ibarət idi və həmin uşaqlar üçün yay tətili müddətində bizə bəlli bir büdcə verilirdi və biz o büdcə əsasında uşaqlar üçün regionlara turlar təşkil etməli idik, əyləncəli turlar. Və bizə 500 min manat civarında pul verilmişdi və bizim komanda 500 min manatı sadəcə 200 min manatı xərcləmişdik, 300 min manatı qoymuşduq qırağa. Və fokus olmuşdu ki, maliyyəni mümkün qədər saxlayaq, qoruyaq və s. Sonda ekspert yaxınlaşıb sorğu-sual edirdi ki, görə biz niyə bu qərara gəlmişik. Dedi ki, neynəm, siz dedik ki, 300 min manatı qənaət eləmişik də. Sual verdi ki, sizə kim dedi ki, qənaət eləyin. Aha. Onda hamı aydınlandı ki, burada case sosial həssas qruplardan söhbət gedirsə, orada maliyyəni qənaət eləmək lazım deyil. Tam əksinə, onlara daha çox fayda vermək lazımdır. Yəni, həmin case-də bizim yoxlanılan kompetensiyamız sosial məsuliyyət idi. Sözsüz ki, komandaya hamısı oradan sıfır aldı da nəticədə. Yəni, məsələ tamam başqa imiş. Bəli. Bəli, ona görə yəni hazırlaşın deyə bilərik, amma orada gedib üzləşə biləcəkləri təcrübədə görəcəklər ki, tamamilə fərqlidir. Əslində düşünürəm ki, bu buraxılışdan bu müsabiqəyə hazırlaşan gənclər nələrsə öyrənəcək sizin sayənizdə. Təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Hər kəsə uğurlar arzulayırıq bizdən. Belə dostlar, bizə ayrılan vaxt burada sona yetir, amma siz bizi hər zaman sosial şəbəkə hesablarımızdan izləyə bilərsiniz. Sağ olun, gələn görüşlərə dək hələlik.